Ermənistan baş naziri Nikol Paşinyan ölkəsinin İctimai Televiziyasının müsahibəsində bildirib ki, Rusiyanın 102-ci hərbi bazasının və sərhədçilərinin Ermənistandakı mövcudluğu ilə bağlı məsələ qaldırılır və fikrini belə əsaslandırır. Rusiya sərhəd qoşunlarının və 102-ci hərbi bazanın mövcudluğunun səbəbləri tamamilə başa düşüləndir və onlar mövcud olmaqda davam edir. Vladimir Putin'lə ilk görüşüm zamanı o mənə dedi ki, Rusiyanın başqa ölkələrin daxil işlərinə qarışdığı barədə tez-tez eşidir. O bunun doğru olmadığını bildirir. Biz Rusiya ilə bütün gələcək münasibətlərimizi 2018-ci ildə başlayan ilk görüş əsasında qururuq. Ermənistan baş naziri Ermənistan-Rusiya münasibətlərinə də toxunaraq qeyd edib ki, ölkə xarici siyasətinin vektorunu dəyişir. İndi qlobal mənada çətin dövrdür. Problem İrəvanla Moskvanın təmaslarında deyil, qlobal güclərin münasibətlərindədir. Ermənistan heç nəyi dəyişmir. Biz nə olursa olsun Ermənistan-Rusiya münasibətlərində heç nəyi ləğv etməmişik və heç yerə getməmişik. Göründüyü kimi Nikol kifayət qədər ziddiyyətli mövqe sərgiləyir. Maraqlıdır, Paşinyan bu ziddiyyətli bəyanatları ilə nə demək istəyir? Sözü gedən məsələyə aydınlıq gətirən sabiq millət vəkili Hüquqşünas Blamsin Əlibəyli baş xəbər açıqlamasında qeyd edib ki, Paşinyan belə ziddiyyətli danışmaqla güc mərkəzləri arasında oynayır. Əslində Paşinyanın əsl niyyəti Ermənistanı Rusiyanın orbitindən çıxarmaqdır. Nikol 102-ci baza ilə bağlı o cür danışsa da hamı yaxşı bilir ki, o səmimi deyil. O yüzdən də Qərb də çalışır ki, Ermənistan vasitəsilə Rusiyaya qarşı Cənubi Qafqaza yeni bir cəhb açsın. Paşinyan da faktik olaraq bu iki qüvvə arasında oynamaqla Ermənistan üçün üstünlüklər qazanmaq istəyir. Ancaq problem ondadır ki, Paşinyanın dedikləri ilə əməlləri çox vaxt üst-üstə düşmür. Bunu Rusiyada, Qərbdə yaxşı başa düşür. Ona görə də çalışırlar ki, Paşinyana təzyiqi gücləndirsinlər. Bu səbəbdən həm Rusiya, həm də Qərb Paşinyana təzyiqi gücləndirir. O da ziddiyyətlərdən istifadə edərək bir növ Qərb və Rusiya arasında oynamağa və bundan öz mənafiyi üçün istifadə etməyə çalışır. Ancaq hesab edirəm ki, Nikolun seçim etmək vaxtı artıq gəlib çatıb. Əslində o Qərblə Rusiya arasında yox, Cənubi Qafqazda söz sahibi olan Azərbaycan və Türkiyə ilə münasibətlərini normallaşdırmalıdır. Regional layihələrdə iştirak etməyə razılıq verməlidir. Azərbaycanla söz sahibi imzalamalıdır. Zəngəzur dəhlizinin açılmasına razılıq verməlidir. Yalnız o halda Ermənistan düşdüyü vəziyyətdən çıxa bilər. Əks halda qlobal güclərin Ermənistanda toqquşması bu ölkəyə baha başa gələ bilər. Nəzərə almaq lazımdır ki, Paşinyanın zəif siyasətçi olması da buna şərait yaradır. Ona görə də Ermənistan düzgün seçim etməlidir.